Rusiya-Ukrayna müharibəsinin fonunda anonim hakirlər də Rusiyaya məxsus az qala bütün dövlət saytlarını sıradan çıxarıblar. İndi Rusiya hökumətinin qərarı ilə xarici ölkələrdəki serverlərdə olan rəqəmsal resurslar geri Rusiyanın özündəki resurslara qaytarılmalıdır. Bu arada bəlli olur ki, Azərbaycanın qlobal internet şəbəkəsinə çıxış yollarından biri və ən vacibi də Rusiya üzərindəndir. Bəs indiki şəraitdə bu Azərbaycanın qlobal şəbəkəyə bağlantısında hansı risklər yaradır? Növbəti reportajda həmkarım bu sal cavab tapmağa çalışıb. Rusiya hökuməti ölkədən kənardakı data mərkəzlərdə yerləşən rəqəmsal resursların hamısını geri qaytarmağı planlaşdırır. Bununla bağlı martın 5-də Rabitə Nazirliyi qərar qəbul edib. Martın 11-inə qədər hökumət saytlarının ölkəyə köçürülməsi qarşıya əsas məqsəd kimi qoyulub. Nazirlik bu qərarını son zamanlar hökumət saytlarının kütləvi şəkildə haker hücumlarına məruz qalması ilə izah edir. Bildirilir ki, əsas məqsəd bu saytların təhlükəsizliyini təmin etməkdir. Rusiyadan olan ekspert Alekş Şakirov öz Twitter hesabında yazıb ki, bu addım Rusiyanın qlobal internet şəbəkəsinə çıxışının kəsilməsi demək deyil. Sadəcə hakimiyyət hökumət saytlarını Rusiyanın özündəki serverlərə köçürmək istəyir. Azərbaycandan olan internet texnologiyaları mütəxəssisi Vahid Qasımov hesab elir ki, hətta Rusiya qlobal şəbəkədən ayrılsa belə, bu Azərbaycanda istifadəçilərin internetə çıxışına ciddi maneə olmayacaq. Sadəcə olaraq Azərbaycandakı istifadəçilərin internetə çıxışında sürətinin zəifləməsinə səbəb ola bilər. Qoru dildə deseyiksə, yəni internet məyan turbalardı, hansılarının ki su axır. Yəni sadəcə orada su əvəzinə ə, məlumatlardır, informasiyadır. Okay? Və ə, belə deyək də müəyyən krantlar açaraq biz suyun müəyyən istiqamətdə axmasını təmin edirik. Yəni ki, bizim hansısa saytı biz açmaq istəyiriksə, məsələn, tutaq ki, YouTube-da biz Baydenin şeyinə, söhbətinə qulaq asmaq istəyiriksə, aydın məsələdir ki, o yerləşir harda ki, Amerikan serverində. Və bizə elə bir marşrut olmalıdır ki, həmin o Amerikadan bizə qədər gələn turba olsun. Əgər bu turba Rusiyadan keçirsə, o zaman biz həmin görüşə ə, Rusiya üzərindən baxa bilməyəcəyik. Alternativ axdarmaq lazımdır ki, məsələn, çерез Türkiyə biz həmin qaydada Amerikaya çıxa bilərikmi, misal üçün də Azərbaycanın qlobal internet şəbəkəyə çıxışı əsasən Delta Telecom və Azertelecom şirkətləri vasitəsilə həyata keçirilir. Hər iki şirkətin saytında verilən məlumata görə, Azərbaycan qlobal şəbəkəyə Rusiya, Gürcüstan və Türkiyədə şəbəkələr vasitəsilə qoşulur. Amma bu mənbələrin hansının trafiktə payının daha çox olması barədə rəsmi məlumat yoxdur. Amma bizimlə söhbətdə ekspertlər bildirirlər ki, Rusiya üzərindən internetə çıxışın payı ümumi həcmdə daha çoxdur. Bu fikri bölüşən İnternet Forumu prezidenti Osman Gündüz hesab eləyir ki, Azərbaycan hökuməti istənilən gözlənilməz hadisələrə hazır olmaq üçün qlobal şəbəkəyə alternativ çıxış imkanlarını da artırmalıdır. Azadlıq Radiosu internet şəbəkəyə çıxışda Rusiya tərəfindən asıllıq səviyyəsi və alternativ planlarla bağlı rəqəmsal inkişaf və nəqliyyat nazirliyinə də sorğu göndərib amma verilmiş şifrə hazırlandığı son anlara qədər sorğuya cavab gəlməyib. Azərbaycanın ən böyük internet provayder şirkətlərindən olan Delta Telecom öz saytında yazır ki, həm şimal və cənub, həm də qərb istiqamətində internet magistrallarına məxsusdur. Bu da deməkdir ki, hər hansı fövqəladə hal şəraitində bu beynəlxalq kanalların zədələnməsində belə Azərbaycanın internet istifadəçiləri heç bir problemlə üzləşməyəcəklər. Azərbaycan hökuməti bundan savayı Azerkosmusa peyk də göndərib və bu peyklərin də rabitə və internet bağlantısı üçün istifadə olunduğu bildirilir. Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz deyir ki, Azərbaycanın öz peykindən internetə bağlantının həcmi çox aşağıdır. Azərbaycan indi o traktikdən istifadə edə bilər, fövqəladə hallar üçün, qruz döyərlər üçün, dövlət üçün və sair, belə istifadə edə bilər, amma onun xalq üçün istifadəsi gözlənilən deyil. Mən oca Stardinkin xəritəsindən baxmışam. Onun xəritəsində də Azərbaycan ərazisində Stardinkin peyqlarının əhəte dairəsindən düşürdə. Deməli orda bir anda Starlink-in internetini almaq olar. Ona görə Azərbaycanın Rəqəmsal İnkişaf Nazirliyi də müraciət edə bilə Starlink-ə ki, bu proseslər ölkə daxilində sürətlənsin. Osman Gündüz deyir ki, Starlink-lə alınan internet çox bahalı olacaq. Ona görə də bu imkan ancaq fövqəladə hallar üçün nəzərdə tutula bilər. Amma onun fikrincə, indi dünya üzrə internet provayderlar müasir texnologiyalar vasitəsilə internet trafikini daşımağı planlayırlar. Ola bilər ki, zamanla peykdən internetin verilməsi də daha sərfəli ola bilər. Hər halda Azərbaycan indidən bu proseslərə başlamalıdır ki, əlində alternativ variantlar olsun.